Ölkəmizin unikal layihələrinə olan City Garden Nərimanovda tikinti işləri və mənzil satışları sürətlə davam edir. City Garden Nərimanov sakinlərə premium yaşam vəd edən unikal layihələrimizdəndir. Hazırda kompleksə təmir və tikinti işləri sürətlə davam edir. City Garden Nərimanovda geniş yaşıl həyət, şəxsi bağçalı və dubleks mənzillər, müxtəlif fəaliyyətlər üçün həm açıq, həm qapalı idman meydançaları, məktəb, bağça, klinika sakinlərin ixtiyarında olacaq. Layihənin digər bir üstünlüyü isə Avropa brendlərin ilə təmir olunmuş premium mənzillərin bənzərsiz interyeridir. Qeyd edək ki, bütün mənzillərdə optimal mənzil planlanması rəhbər alınaraq istifadəyə yararsız sahələr minimuma endirilmişdir. Bundan əlavə Şəki dairəsi olaraq bilinən yerdən Koroğlu metrosu istiqamətində çəkilən yeni yol ilə sakinlər mənzillərinə daha tez və rahat şəkildə çatacaq. Siz de illik 6%'dan başlayan ipoteka krediti ile City Garden Nərimanovda mənzil sahibi olmaq şansını değerlendirin. Etraflı məlumat için Ulduz 1544 ve 050 293 10 10 nömrələrinə zəng edə bilərsiniz.